40 yaşlı futbol əfsanəsi Cristiano Ronaldo Forbes jurnalının apardığı araşdırmaya əsasən 2025-ci ilin ən çox qazanan idmançısı seçilib. Yenavaz.com xəbər verir ki, Səudiyyə Ərəbistanının Əl Nasr klubunun və Portuqaliya millisinin ulduzu ötən il ərzində ümumilikdə 275 milyon dollar gəlir əldə edib. Bu məbləğin 225 milyon dolları futbol sahəsindəki fəaliyyəti, maaşı, mükafatlar və bonuslardan, qalan 50 milyon dollar isə reklam və digər kommersiya müqavilələrindən formalaşıb. Ronaldo ən yaxın izləyicisi NBA ulduzu Stephen Curry-ni tam 119 milyon dollar geridə qoyub. Eyni zamanda onu futbol meydançalarındakı uzun müddətli rəqibi Lionel Messi də Ronaldo'nun gerisində qalıb. Argentinalı forvardın illik gəliri 135 milyon dollar olub. Bu isə Ronaldo ilə müqayisədə 2 dəfə azdır. Ümumilikdə siyahının ilk onluğundakı idmançılar birgə 1,4 milyard dollar qazanıblar. Forbes-in 2025-ci il üçün ilk onluğu belədir.